Salam dostlar, hər kəsi Böyük Pular kanalında xoş gördük. Bir müddət əvvəl sizlərə Stormplay haqqında video çəkmişdim. Və bu videoda həmin proqramdan çıxartdığımız pulun təsdiqini göstərəcəm. Belə əvvəlcə telefonuma daxil olum. Bəli, mənim telefonumdur. Aha, burada daxil olaq. Menüyə, proqrama daxil olaq. Aha, Stormplay. Proqram açılır. Belə hal-hazırda 500 voltum var. Mən artıq buradan çəkdiyim pulun sizə təsdiqini göstərmək istəyirəm. Burada daxil olaq menüyə, tarixçəyə daxil olaq. Gördüyünüz kimi artıq Bitcoin şəklində 0-dan bildiyimdə 10.000-də 2 22.326 satoshi artıq mən çəkmişəm və bu tez bir müddətdə belimdə burada pullar ikinci gündən beşinci günə qədər balansa oturur. Yəni altıncı gün, bazar günü çəksəniz oturmayacaq. Yəni bu pullar ola bilsin ikinci gün çəkdiyiniz pulu dördüncü gün oturdu, beşinci gün oturdu. Yəni həftənin ortası, yəni ikinci gündən beşinci günə kimi bu pullar balansınıza oturur və mən bu gün artıq yenidən bu ayın 31 idi. Bu gün artıq yenidən bir pul çəkdim burada. 96 bunu Bitcoin şəklində çəkmişdim. Bunu isə Storm kimi çəkməyə qərar verdim və bunu gözləyəcəm görüm bu Storm kimi gəlir. Yəni Bitcoin şəklində çəkdim pulu asanlıqla belə deyim də pul gəldi, çıxdı. Hal-hazırda Storm şəklində artıq bu gözləmədədir bu indi. İnşallah bu da gəlib çıxacaq. Aha, burada mənim qazanılan nə qədər qazanmışam onlardır və s. Aha. Dediyim kimi aşağıda burada dediyim kimi link var, invite friend var. Yəni dostlarınızı dəvət edin. Aha, sizi kimisə dəvət etsəniz, həmin dəvət etdiyin, tutaq ki, siz kimisə dəvət etmisinizsə, siz 125.000 bolt əldə edəcəksiniz. Və dostunuz da bunun müqabilində müəyyən neçə minsə bot da o qazanır. Və sadəcə bu dostunuz bu proqramı yükləyəndə sizdə burada bir dəqiqə. Sizdə burada dediyim kimi invite friends-ə daxil olursunuz, burada kod olur. Həmin kodu deyin ki, dostunuz bu kodu yazsın. Bu kodu yəni bu mənim kodumdur ha. Mən sizə bir dəfə qeydiyyatdan keçirsinizsə sizdə dəvət link kodu olacaq. Bu kodu yazsanız təbii ki siz müəyyən neçə minizə bolt hədiyə qazanacaqsınız. Deyin ki, dostunuza dəvət ediniz, siz də öz kodunuzu dostunuza deyin ki, o da sizin kodunuzu yazsın, həm siz qazanın, həm dostunuz qazansın. Yox, əgər siz birinci dəfədə qeydiyyatdan keçirsinizsə, bu videoda qeydiyyat prosesi haqqında ətraflı danışmışam, baxa bilərsiniz. Burada Stormplay telefonla Bitcoin qazan. Aha, burada daxil olub baxa bilərsiniz. Və dediyim kimi qeydiyyat zamanı əgər bu koddan istifadə etsəniz, həm mən sevinərəm, həm də siz sevinərsiniz. Belə dediyim kimi bu proqram artıq belimdə öz təsdiqini tapıb uzun müddətli fəaliyyət göstərir, daxil olub qeydiyyatdan keçə bilərsiniz. Soruşa bilərsiniz ki, burada mən Storm-u hara çəkmişəm, yəni Storm harada var. Jax deyilən bir cüzdan var. Google-da yazsan asanlıqla çıxacaq. Yəni, mən indi yazdım, çıxdı. Mən artıb bu Jax-ı belə deyim də yükləmişəm. Siz də istəsəniz buradan yükləyə bilərsiniz. Yükləyikdən sonra burada Jax-da çoxlu belə deyim də indi sizə hal-hazırda göstərim. Çoxlu kriptovalyutalar var. Mən yalnız Bitcoin-lə Storm-u belə deyim də indi yüklədiyim üçün sadəcə Storm-dan Bitcoin-ı aktiv saxlamışam. Wallet setup var. Buradan daxil olsa, hansını istəsəniz, yəni ki, hansını görmək istəyirsiniz. Deyim ki, burada həddindən çox kriptovalyutalar var. Hansını istəsəniz saxlaya bilərsiniz, hansını istəsəniz, yəni nə mənada, yəni görsənizin hansını istəyirsiniz, görsənməz. Mən sadəcə Bitcoin-lə Storm-u qoymuşam. Storm-u indi gözləyəcəm, Storm-a gəlsin, çıxsın dediyim pul vahidi. Burada Storm-a çəkməyin bir üstünlüyü var. Hansı üstünlükdür? Əgər siz, belə deyim də, Storm-a pul çəkmək istəyirsinizsə. Burada claim-ə daxil olaq. Bir dəqiqə. Burada withdraw var. Təbii ki, withdraw-ə tıqlayanda sizə bircə üstünlük onu verir ki, siz 20% əlavə qazanır. Tutaq ki, 187 tam 187.500 boltunuz varsa,
Buna görə Bitcoin-ə çəksəniz heç bir əlavə heç nə verməyəcək. Amma ştorma çəkəndə 20% bonus verir. Bu da nəyə görədir? Ştormun belə deyim də daha çox işlənməyinə, ştormun gələcəkdə qiymətinin qalxmağına, belə deyim də, necə deyirlər ona? Yəni birjada daha çox hərəkət eləsində ştorm belə deyə. Yəni bu da bu ştormun populyar olmağına gətirib çıxardı. Yəni ona görə 20% bonus verirlər ki, hər kəsə ştorm olsun, ştorm satılsın, alınsın və s. Yəni bununla da ştormun belə deyim də populyar olsun kriptovalyutalar arasında. Ona görə yəni əgər siz istəsəniz ştorma çəkə bilərsiniz. Yəni bu ştorma çəkəndə 20% bonus verir. Belə dostlar, yəqin ki heç bir problem olmaz. Kim qeydiyyatdan keçibsə lap yaxşı. Mən fikir verirəm bəziləri qeydiyyatdan keçir, sonra fəaliyyətini dayandırır. Nəyə görə? Çünki 100, 200, 5, 5000 bolt falan qazanır. Sonra deyirəm mən 187 bolt-a gələnə kimi uzun çəkəcək. Yəni deyirəm ki, dostlarınızı dəvət edin, özünüz mütəmadi olaraq götürün o claimləri, götürün, claimə daxil olub götürün. Burada bir gözəl bir instrument var. Burada sadəcə 2 dəfə götürəndən sonra 1000 boltsunuz olur. Aha, burada görürsün 1000 bolts olandan sonra siz artıq hər 10 dəqiqədən bir, yarım saatdan bir yox, 10 dəqiqədən bir 500 bolt çəkə bilirsiniz. Bu da hardasa nə qədər eləyir? Gəlin hesablayaq da 1 saatda 60 dəfə, 6 dəfə, 6-da 500 vuranda 3000 boltsunuz. Yəni 1000 bolts qoyursunuz, 3000 bolts götürürsünüz belə deyim də. Hər 10 dəqiqədən bir götürməlisiniz. Elə eləyir də səhv eləmirəmsə. Hə, elədir. Belə əziz dostlar, yəni daxil olub Play Market-dən yükləyin. Burada ətraflı danışmışam. Mənim göstərdiyim bu bonus koddan dediyim kimi istifadə etsəniz çox yaxşı olar. Yəni mən də sevinəcəm, siz də sevinəcəksiniz bunun müqabilində. Belə əziz dostlar, videoya baxdığınız üçün bir daha sizə təşəkkür edirəm. Kanalımda artıq abunə olarsa 3000-i keçib. Siz də əgər abunə deyilsinizsə abunə olun. Belə videoya baxdığınız üçün bir daha sizə təşəkkürlər. Sağ olun.